Salam, hamınızı xoş gördük. Kanalımızı izləyən bütün izləyicilərə öz təşəkkürümüzü bildiririk. Bugün mətbəximdə paytaxt salatı hazırlayıram. Necə deyərlər? Stoliçni salat. Stoliçni salat, yəni paytaxt salatı, qədim post-sovet məkanından, sovetlər dövründən, demək olar ki, Azərbaycan mətbəxinə daxil olmuş bir salatdır. Hamı çox sevir, bütün bayramlarda, şad günlərimizdə sürələrimizin bəzəyidir. Paytaxt salatı üçün 1 stəkan yaşıl konservləşdirilmiş noxud götürürük. 4 ədəd orta böyüklükdə kartof qaynadılır. 4 ədəd yumurta. 2 ədəd təzə xiyar. 2 ədəd duzlu xiyar. 1 dəstə şüyüd. Bir toyuğun döş əti, yəni toyuq filesi, mayonez, 180-200 qram və bir stəkan xamadan istifadə olunur. Bugün mən paytaxt salatına buzdolabında saxlanan doğranmış kökdən istifadə edirəm. Əvvəlcədən kökü soyuducudan çıxardıb, donunun açılması üçün boşqaba yerləşdiririk. Donu açıldıqdan sonra artıq istifadə eləmək olar. Qaynadılmış kökün saxlanması kanalımızda var. İzləmək istəyənlər üçün videonun altında linkini paylaşacağım. Salata müxtəlif ətlərdən istifadə edə bilərsiniz. Dana və qoyun ətindən istifadə edə bilərsiniz. Və duz istiot lazımdır. Bütün tərəvəzlər xırda doğranır, orta böyüklükdə və doğramağa başlayırıq. Bütün tərəvəzlər xırda-xırda doğranır. Növbə ilə doğrayıb bir qaba yığırıq. Tərəvəzlər doğranır və bir dərin qaba boşaldılır. Xiyarlar ayrı-ayrılıqda doğranır ki, sularını sıxmaq lazımdır. Artıq kökün də buzu açılıb və onu sizə göstərmək istəyirəm. Dən-dəndi, elə bil ki, elə indicə qaynatmışsan, sulanmayıb, əzilməyib, elə qaynadıb doğradığımız kimi qalıb. Onu da qaba boşaldırıq. Hər iki xiyarın suyunu sıxıb salata qoşmaq lazımdır. Mayonez qatdıqda xiyarlar sulanır və salata su buraxır. Yəni, salat sulanır, tez qızqırma baş verir. Ona görə də hər iki xiyarın suyunu sıxmaq lazımdır. Doğranmış ərzaqların üzərinə yaşıl noxudu da əlavə edib qatırıq. Əvvəlcə hamısını bir-birinə qatırıq. Duz istiot zövqə görə səpilir. Duz istiotu səpdikdən sonra qarışdırırıq ki, hər tərəfə duz eyni miqdarda yayılsın. Bir başqa qabda mayonezlə xama bir-birinə qatılır. Mayonezə yarım miqdarda xama qatmaq lazımdır. Marketlərdə müxtəlif firmaların, müxtəlif markalara məxsus mayonezlər var. Hətta yerli mayonezlərimiz də var. İstifadə edərkən çalışın zeytunlu mayonezdən. Zeytun yağından hazırlanmış mayonezdən istifadə edəsiniz, klassik mayonezdən və 65-70% yağlılığı olan mayonez daha məsləhətlidir. Qarışığı salata əlavə edib qatırıq. Salatı ehtiyatla qatırıq. Tərəvəzlər əzilməsin. Ümumiyyətlə,
paytaxt salatı hazırlanarken çalışmaq lazımdır ki, yumurta sarısını az vuraq. Yəni, əgər 4 ədəd yumurtadırsa, onun ikisinin sarısını salata qatmaq lazımdır. Yumurta sarısı tez əzilir. Artıq salat hazırdır. Soyuducuda 1 saat saxladıqdan sonra süfrəyə verə bilərik.